Ermənistanda hərbiçiləri daşıyan maşın özlərinin basdırdıqları minaya düşüb, ölən və yaralananlar var. Belə ki, Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətini və hərbi əmlakını daşıyan Uaz markalı avtomobil Oktyobrun 14-də günorta saatlarında özləri tərəfindən Cermuk istiqamətində əvvəlcədən quraşdırılmış tank əleyhinə minaya düşüb. Apaya istinadən xəbər veririk ki, bu barədə Novosti Azərbaycan Telegram kanalı məlumat yayıb. Kanalın verdiyi məlumatda qeyd edilir ki, minaya düşən texnika isə yararsız vəziyyətə düşüb. Xatırladaq ki, bundan başqa Ermənistan Müdafiə Nazirliyinin oktyobrun 12-ci yaydığı məlumata görə Ermənistan ordusunun mayoru Sarabek Eqoyanina-ya düşərək ölüb. Hadisə ötən gün saat 18:30 radələrində baş verib. Digər məlumatda isə qeyd edilir ki, Azərbaycanla sərhəd yanı ərazidə sentyabrın 12-si və onun içində Ermənistanın törətdiyi təxribat nəticəsində öləm Erməni hərbiçilərin sayı açıqlanıb. Report ay sonra istinadən xəbər verib ki, bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan MDB-nin toplantısında danışıb. Onun sözlərinə görə öləm və itkin düşən hərbiçilərin sayı 210 ötüb, 293 hərbiçi isə yaralanıb.